İlahi, inana bilmirəm ki, bir insanın səsi bu qədər nəzakətli, şəfqətli olsun. Sanki Allahın qulunu xəta bəlalardan hifz edir. Şəbnəm xanım, sizdə olan bu fitri gözəllik insana yalnız və yalnız firavanlıq və xoşbəxtlik vəd edir. Hər ifalarınızla dodaqlarınızdan gülçiçək leysanının sədası adamı edir məst-i xumar. Siz sanki cənnətin meyvəsi tək, ülvi bağlarının çiçəkləri tək zənginsiniz. Şəbnəm xanım, sizi tanımamaq bir qüsur, tanıyıb dəyər verməmək, sevməmək bir qəza. Siz sanki yerlə fəza qədər mükəmməlsiniz. Sizi Tanrı yaradıb ki, qarşınızda dünya fəlakətləri ödəsin kəskin bədəl, dünya fəlakətləri ödəsin kəskin bədəl.